Son dəqiqə Azərbaycanlı qarmon ifaçısı Nəbi Məmmədov koronavirustan vəfat edib. Qeyd edək ki, mərhum musiqiçinin 2 gün əvvəl övladı dünyaya gəlib. O körpəsinin üzünü də görməmişdi. Xalq artisti Flora Kərimova səhhəti ilə bağlı yayılan söz-söhbətlərə son qoyub. Müğənnə axşamazı açıqlamasında hazırda səhhətinin yaxşı olduğunu, evində dincəldiyini bildirib. Səhhətində elə də ciddi problemlər yox idi. Yaranan problemlər fəsil dəyişkənliyi ilə bağlıdır. Biraz mənə mənfi təsir etdi. Hazırda isə yaxşıyam. Şükür Allaha artıq səhhətimlə bağlı problem aradan qalxıb. Qeyd edək ki, News 24 az saati Kərimovanın ürəyinin dayandığı və xəstəxanaya yerləşdirildiyini yazmışdı. Türkiyə Silahlı Qüvvələrinin İraqın şimalındakı bazasının raket ateşinə tutulması nəticəsində bir türk hərbi qulluqçusu həlak olub. Oxu24.com xəbər verir ki, bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd edilir ki, İraqın şimalında Başikdəki baza raket ateşinə məruz qalıb. Raketlərdən biri bazanın ərazisinə, digər ikisi kəndə düşüb. Hücum nəticəsində kəndin azyaşlı mülki sakini də yaralanıb. Türkiyə ordusu cavab tədbirləri görüb. Məlumata görə Ərbildəki aerodrom da raket ateşinə məruz qalıb. Keçəçi rəssam Rauf İsmailov bugün günorta saatlarında vəfat edib. Bu barədə APAY Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin mətbuat katibi Şəhanə Müşfiq məlumat verib. O, İsmailovun koronavirusa yoluxduğunu martın 6-sından komada olduğu deyib. Qeyd edək ki, İsmailov 1957-ci ildə Mingəçevir şəhərində anadan olub. 1986-1991-ci illərdə Azərbaycan Dövlət İncəsənət Universitetinin rəssamlıq fakültəsində təhsil alıb. Aparıcı Mətanət Əliverdiyeva MTV Azərbaycan kanalındakı yeni 8-də 6 axşam şousuna çağıracağı müğənnilərə xəbərdarlıq edib. Oxu24.com xəbər verir ki, aparıcı onda görüşək proqramında hər kəsdən fərqli şou təqdim edəcəyini söyləyib. İndidən deyirəm, verilişimə gələnlər kostyum geyinib qalstuk taxmayın. Bəzən deyirlər, filan qonağı çağıraq şou göstərsin. Qonaq şou göstərməməlidir. Şounu aparıcı başlayır, qonaq davam etdirir. Həyatımız elə şoudur, sıxılmayaq. Ayaq üstə dayanıb qulağıma nələrinsə diktə edildiyi aparıcılardan deyiləm. Yetəri qədər söz bazam var. Dünyadan xəbərdaram. Kimin qabında nədirsə odur. Demirəm, hər şeyi bilirəm. Amma bilmədiyimi oturub araşdırıram. Mətanət çalışdığı kanalları tez-tez dəyişməsi məsələsinə belə reaksiya verib. Deyirlər, kanalları niyə tez-tez dəyişirsən? Deyirəm, qırlıya-qırlıya gedirəm. Nə olacaq? Mənim üçün əvvəl çalışdığım məkanlar arasında fərq yoxdur. İnsana hara xoşdursa orada dayanır. Azərbaycanın sərbəst güləş üzrə əməkdar məşqçisi S-seri idman ustası Qiyas Məsimov 71 yaşında vəfat edib. Bu barədə Oxu24.com Azərbaycan Güləş Federasiyasının mətbuat katibi Sərxan Musayev məlumat verib. Onun sözlərinə görə Məsimov böyrək çatışmazlığından əziyyət çəkirdi. Aparıcı Vüsalə Əlizadə sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, aparıcı Instagram hesabında yeni foto paylaşıb. Fotoda Vüsalənin qısa ətəkli lobası izləyicilərin nəzərindən yayınmayıb. Azərbaycanın əməkdar mədəniyyət işçisi tarix elmləri namizədi Kamil İbrahimov vəfat edib. Report xəbər verir ki, koronavirus infeksiyasına yoluxan İbrahimov müalicə aldığı xəstəxanada komaya düşüb. Bir neçə gün komada qalan İbrahimov 59 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Kamil İbrahimov 1962-ci ildə Bakıda ziyalı ailəsində anadan olub. Azərbaycanın görkəmli arxeologu, Bakı şəhəri tarixinin tədqiqatçısı, Bakı arxeoloji ekspedisiyasının sabiq rəisi Fərhad İbrahimovun oğludur. Müğənni Şəbnəm Tovuzlu sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, müğənni Instagram hesabında yeni fotosunu paylaşıb. Fotoda Şəbnəmin oğlu Əli də er alıb. Onun paylaşımı izləyicilərin marağına səbəb olub. Həmin fotonu təqdim edirik. Mənim ailəm çörək tapılır. Həyat yoldaşım qabiyan işləyirdi, o da işdən çıxıb. Köməyə ehtiyacım var kimi sözlər işlətməmişəm. Yeniyavaz.com xəbər verir ki, bu sözləri oxu Azar Şahbaz Quliyev deyib.
O bildirib ki, son günlər mediada o və ailəsi haqqında həqiqətə uyğun olmayan məlumatlar yayılır. Mən heç bir jurnalistə bu mövzuda danışmamışam. Uzun müddət əsir olmuşam. Ailəmin maddi durumunda çətinlik olubsa belə bunu heç kim kənara hiss etdirməyib. Amma yazırlar ki, güya mən demişəm ki, müalicəmə baxılmır, acından çörək tapmırıq, işsiz qalmışam və s. Belə sözlər işlətməmişəm. Xahiş edirəm, mənim adımdan yalan yanlış məlumatlar yaymasınlar. Bu yaxşı iş deyil. Bulyev deyir ki, onun müalicəsi ən yüksək səviyyədə aparılır. Adiyyatı qurumlar mənim müalicəmə diqqət ayırır. Ölkəyə gətirildiyim gündən həkimlər sağlamlığımla maraqlanıb. Mən 90-cı illərdə döyüşdə olmuşam, yaralanmışam. Heç o dövrdə də kimdənsə gileylənməmişəm, bugün də gileylənmirəm. Dərmanlarıma qədər təmin edilmişəm. Məni vətənimə qaytardığı üçün torpaqlarımızı işğaldan azad edən Ali Baş Komandanımıza Prezident İlham Əliyevə dərin təşəkkürümü bildirirəm. Bir qədər ayaqlarımda problemlər var. Müalicəm davam edir. Ümid edirəm ki, hər şey yaxşı olacaq. Ləğv prosesində olan Bank Standart GSC-nin Müşahidə Şurasının və Standart İnsurancı Sığorta Şirkəti ASC-nin Direktorlar Şurasının keçmiş sədri Oruç Heydərov vəfat edib. Keçmiş maliyyəçi koronavirus infeksiyasına yoluxduğu üçün dünyasını dəyişib. Heydərovun ölümünə dözməyən anası Dilbər Heydərova da onunla eyni gündə ürək tutmasından həyatını itirib. Report Ukrayna Prezidenti Vladimir Zelenski 3 nəfərin vətəndaşlıqdan məhrum edilməsi ilə bağlı fərman imzalayıb. Yeniyavaz.com rıçruya istinadən xəbər verir ki, bu barədə Ukrayna Prezident Aparatının mətbuat xidmətindən məlumat verilib. Zelenskinin Ukrayna vətəndaşlığından çıxardığı şəxslər Vadim Alperin, Araik Amirhanyan, Aleksandr Yermiçükdür. Məlumatda qeyd olunur ki, onların vətəndaşlıqdan məhrum edilməsinə səbəb başqa ülkənin vətəndaşı olmaları olub. Ölkədə 2 apreldə Ukrayna Milli Təhlükəsizliyi və Müdafiə Şurası tərəfindən 10 qaçaq malçıya qarşı sanksiya tətbiq edilib ki, onlardan ikisi yuxarıda adı sadalanan Alperin və Erimiçük olub. Zelenski Ukrayna tarixində ilk dəfə olaraq vətəndaşlara qarşı şəxsi sanksiyalar tətbiq olunduğunu bildirib. Qeyd edək ki, 79 şirkətə qarşı sanksiya tətbiq olunub. Azərbaycan Prezidenti İlham Əliyev Cəmşid Naxçıvanski adına hərbi liseyin 50 illik yubileyinin qeyd edilməsi haqqında sərəncam imzalayıb. Yeniyavaz.com xəbər verir ki, sərəncama əsasən Müdafiə Nazirliyi Cəmşid Naxçıvanski adına hərbi liseyin 50 illiyi ilə bağlı tədbirlər planı hazırlayıb həyata keçirməli, Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etməlidir. Qeyd edək ki, 2021-ci ildə Cəmşid Naxçıvanski adına hərbi liseyin fəaliyyətə başlamasının 50 illiyi tamam olur.